Salam kanalımızın değerli izleyicileri, yeni gündə sizi ekskluziv yeni bir mənzillə tanış edəcəm. Mənzilimiz tam əşyalı satılır, 3 otaqlı ibarət bir mənzildir. Xahiş olunur videomuzu sona dək izləyin. Video ərzində mənzil haqqında tam ətraflı məlumat verəcəm. Videolarımızı bəyənməyi və kanala abunə olmağı da xahiş olunur, unutmayın. Deməli, əziz izləyicilərimiz, mənzilimiz yerləşir Yeni Yasamalı ərazisində, Yeni Yasamalı Əsəd Əhmədov küçəsində. 77 nömrəli avtobusun son dayanacağına yaxın Albalı Uşaq Bağçasının yanında yerləşir. Yeni Yasamalın ən yaxşı binalarından biridir. Yəni 3 binasından birində yerləşir mənzilimiz. Bura gördüyünüz kimi giriş səsidir, hol səsidir. Burada belə bir çox adam maraqlı ola bilər bu yumru tumba kimi qalıb. Ev sahibi mənzilin proyektində dəyişiklik edib. Vaxtı ilə yəni giriş buradan ol xodları. Ev sahibi holu biraz da geniş olsun deyə yəni buranı asıb götürüb belə bir vəziyyət yaranıbdır. Belə gördüyünüz kimi giriş səsdir. Qarşıda dəhliz mebelimiz yığılıb. Geniş bir dəhliz mebelimiz var. Burada da paltar asılqan üçün belə bir şkaf yığılıb. Mənzilin planrovkası ilə istəyirəm sizlərə tanış edim. Burada mənzilin qonaq otağı yerləşir. 40 kvadrata yaxın mənzilin geniş bir qonaq otağı var. Sahəsi mənzilin ümumiyyətlə 130 kvadrat metrdir. Qazlı, kupçalı, tam yaşayışlı, ideal bir binada yerləşir. Binanın üst mərtəbəli, yəni yeraltı parkingi mövcuddur. Sigma liftləri fəaliyyət göstərir. Mənzildə gördüyünüz bütün əşyalar hamısı qiymətə daxildir. Sadəcə bu qonaq otağında yerləşən televizor götürüləcək. Digər yataq otaqlarında otaqlardakı televizorlar, santexnik hamısı qiymətə daxildir. Hamısı da mebellərimiz yenidir. Sırf özü üçün təmir olunmuş ideal bir mənzildir. Tavanımız gördüyünüz kimi belə dartma tavanı yığılıb. Döşəmə parketdir və əla vəziyyətdədir. Kondisionerlərinə kimi, yəni bütün otaqlarda quraşdırılıb. 18 mərtəbəli binanın 17-ci mərtəbəsindədir. Qazlı, kupçalı, tam yaşayışlı super binalardan birində yerləşir. Buradan planrovka ilə istəyirəm sizləri tanış edeyim. Solda mənzilimizin biri valideyn yataq otağı, burada detski otaq. Qarşıda mənzilin mətbəxi, burada isə sanitar qovşağı, hamam otağı yerləşir. Burada mənzilimizin geniş valideyn yataq otağıdır. Burada da gördüyünüz həmçinin bütün əşyalar hamısı qiymətə daxildir və buradan balkona mənzilimizin çıxışı mövcuddur. İndi bir eyvandan mən sizə çıxıb mənzilin panoraması ilə tanış edəcəm. Düz İpək yolunun üzərində yerləşir. Havası çox gözəldir buranın, bildiyiniz kimi. Panoraması da çox qəşəngdir. Qarşısı açıqdır. Gün düşən mənzildir. Bu hol hissə hamısı qranit mərmər olan hissələr istipoldur. Hal-hazırda da işdə vəziyyətdədir. Burada mənzilimizin hamam otağı yerləşir. Hamam tuvalet mənzildə birlikdədir. Ev sahibi ayırmayıb, yəni birgə qoyub. Burada həmçinin paltar yuyan üstündə yer quraşdırılıb. Döşəməsi istipoldur. Aksesuarlarımız da hamısı olduğu kimi yerindədir. Burada da gördüyünüz aksesuarlar hamısı qiymətə daxildir. İndi digər otaqlarla tanış edin. Burada bir detski otağımız yerləşir. Ancaq olduqca genişdir ölçüsü. Burada da gördüyünüz həmçinin bütün əşyalar hamısı qiymətə daxildir. Gizli işıqlarımızda spot işıqlarına kimi quraşdırılıb. Mebellərimiz hamısı ideal vəziyyətdədir. İndi isə sizə mənzilin mətbəxi ilə tanış edəcəm. Burada isə mənzilimizin geniş ölçüyə malik mətbəxi yerləşir. Mətbəximiz də qranit mərmərlə döşənilib və istipoldur. Burada gizli işıqlarına kimi mətbəximizin spot işıqları quraşdırılıb. Gözəl bir mətbəx mebelimiz, tökmə mərmərdən mətbəx mebeli yığılıb. Burada gördüyünüz kimi televizor quraşdırılıb. Sırf özü üçün yəni təmir olunmuş bir mənzildir. Mənzilimiz ideal bir qiymətə satılır əziz izləyicilərim. Tam əşyalı 188 min manatdır mənzilin qiyməti. Real alıcıya simvolik olaraq ev sahibi qiymətdə endirim nəzərdə tutur. Həmçinin gördüyünüz kimi bütün otaqlarda da mənzilimizin kondisioner mövcuddur. İstəyirəm sizə bu mətbəxtən mənzilin geniş bir balkonu var, çıxış var. Balkonun, yəni eyvanın biri ilə tanış edim. Biraz düzdür, gecə vaxtı olduğu üçün üzrlü sayasınız. Balkonlarımız da təmirlidir.
Panorama gördüğünüz kimi Xocasən gölüne bakır, İpək yolunun üzerindedir. Panoraması idealdır. Biraz küləkli vaxtdır hava, ona görə səsdə biraz durğunluq ola bilər, buna nəzərə alasınız. Belə əziz izləyicilərim, bir daha ümumi olarak hatırladıram, mənzil Yeni Yasamalda, Əsəd Əhmədov küçəsində 77 nömrəli avtobusun son dayanacağına yaxın Albal Uşaq Bağçasının düz yanında yerləşir. 18 mərtəbəli binanın 17-ci mərtəbəsindədir. Qazlı kupçalı Yeni Yasamalın nömrə 1 binalarından biridir. Yəni Yeni Yasamalda 3 tane yaxşı bina varsa, biri bu binadır. Geniş həyəti var, kontingent yüksək səviyyədədir, baxımlıq yüksək səviyyədədir. Yəni zibili burada həmçinin qapıdan atırlar. Yəni belə üstünlükləri var binanın. Belə tam əşyalı satılır, 188 min manat. Xahiş olunur, videolarımızı beğenmeyi, kanala abone olmayı unutmayın. Aşağıda gösterilen nömrəyə əlaqə saxlaya bilirsiniz. Siz de mənzilinizi satış həyata keçirmek istəyirsinizsə, bizə müraciət edə bilirsiniz. Fikirlərinizi rəy bölməsində qeyd etməyi unutmayın. Növbəti videolarda görüşənə dək. Diqqətinizə görə minnətdarım.